Bugün səhər saatlarından yüzlərlə ailə çox gözəl və sevincli bir xəbər eşidib və sevinir və sevinməlidir. Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibətilə Prezident İlham Əliyev əf imzalayıb və artıq saat 12-dən etibarən yüzlərlə insan öz ailəsinə qovuşur. Həqiqətən sevindirici xəbərdir. Və bir qayda olaraq Allah qapısını açsın ifadəsini eşidəndə artıq bu ifadənin məhz onlara şamil olunduğunu tam qəbul etmək olar. Elə əflə bağlı danışmaq niyyətimiz var. Millət vəkili Azay Quliyev Real TV-də qonağımızdır. Azay mənim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, İqam mənim, təşəkkür edirəm. Bu əflə danışanda ilkin olaraq rəqəmlərə belə baxanda başa düşmək mümkündür ki, çox böyük bir əfdir və hətta statistika nöqtəyi nəzərindən azadlığına məhrum etmə cəzasından əff olanlar, çəkilməmiş hissəsinin yarısı və s. Yəni, çox rəqəmləri görmək mümkündür. Amma ümumilikdə, həm də nəzərə alsaq ki, siz də əff komissiyasının üzvüsünüz, ümumilikdə bu məsələ ilə bağlı ilkin olaraq nələri danışmaq mümkündür? Yəni, komissiyanın işini nəzərdə tuturam və həmin o komissiyanın işi sonda özünü çox gözəl bir əffə gətirib çıxara bildi. Təşəkkür edirəm, İqam müəllim. İcazə versəydiniz, ilk öncə bu sizin sualınızı keçməmişdən əvvəl bir məsələyə toxunardım, qeyd etmək istərdim ki, həqiqətən bu çox böyük bir əf sənədidir, prezidentin imzaladığı əf fərmanıdır və Ulu Öndərin 100 illiyinə yaraşan bir əf fərmanıdır və bilirsiniz ki, bu fərmanın hazırlanması istiqamətində əf komissiyası uzun müddət idi, işləyirdi, çalışırdı ki, məhz Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı çoxlu sayda, mümkün qədər çoxlu sayda bizim vətəndaşlarımızı, məhbusların, ailələrini, yaxınlarını sevindirsin. Və bu gün gəldi, çatdı və nəhayət Cənab Prezident Əf Komissiyasının tövsiyələrində və özünün də təkliflərini nəzərə alaraq, öz mövqeyində ifadə edərək təbii ki, belə bir vacib bir sənədi imzaladı və 800 bin nəfər bugün Azərbaycanlı, yaxud da Azərbaycan vətəndaşı böyük bir humanizm aktının təsir altına düşərək onların böyük bir hissəsinin ya cəzasının çəkilmiş hissəsindən tam azad olması, ya yarıya qədər azad olması, müxtəlif növ humanizm prinsiplərini söhkənirən müxtəlif növ aktlar qəbul edildi və bunlar ən müxtəlif formalarda məhz fərmanının imkanlarından istifadə etdilər. Bu, ümumi şəkildə. Əlbəttə ki, biz bu münasibətlə dediyim kimi həm məhbuslar ailələrini təbrik edirik, həm də Cənab Prezidentə təşəkkür edirik ki, məhz Əf Komissiyasının rəyini, tövsiyələri nəzərə aldı. Eyni zamanda Cənab Prezidentə edilən müraciətləri də xüsusi diqqət alaraq belə bir humanizm addım attı. Əlbəttə, sualınızın əsas mahiyyəti onun ibarət idi ki, Əf Komissiyası necə işlədi bu müddətdə, hansı məsələlərə baxdı. Əgər ümumi statistikaya biz nəzər salsaq, onu deməliyəm ki, bu müddət ərzində 14 iclasımız keçirildi. 14 icra keçirildi və demək ki, hər həftə bir icra keçirildi. Əsasən, yanvar ayından biz başladıq Əf müraciətdən araşdırmadan. 2360 nəfər müraciətə baxıldı. Mən isə deyim ki, demək olar ki, müraciət edən bütün şəxslərin müraciətlərinə baxıldı. Təbii ki, Əf Komissiyası haqqında əsasnamənin tələblərinə uyğun şəkildə müraciət edən məhbuslardan, yaxud da onun ailə üzvlərindən, yaxud da hüquqlarını müdafiə edənlərdən söhbət gedir. Və bu müddət ərzində mən isə deyim ki, hər bir müraciətin şəxs haqqında ətraflı müzakirələr aparıldı. Və ümumiyyətlə, mən isə iş prinsipimizi deyim ki, deməli, məhbus haqqında, yəni müraciət edən şəxs haqqında ətraflı məlumat verilir. Onun törətdiyi cinayətin fabulası, bunun ictimai təhlükəlilik dərəcəsi, hansı şəraitdə bu cinayəti törədibdir, bu cinayət törədən zaman onun əsas motivasiyası nədən ibarət olubdur. Bu qədər detallı bizə məlumatlar daxil olur, arayış təqdim olunur. Bundan sonra, bundan başqa məhbus haqqında, özünün ailəsi haqqında, özü haqqında, ailə üzvləri haqqında müəyyən məlumatlar verilir. Məsələn, mən sizə deyim ki, məhbusun özünün və yaxud da ailə üzvlərinin hər hansı birinin şəhid ailəsi olduğunu, yaxud da müharibə işçisi olduğunu, xüsusilə ikinci Qarabağ savaşında, vətən müharibəsində iştirak etdiyi aşkarlanarsa, ona çox
diqqətlə, daha həssaslıqla, mən deyərdim, həqiqətən deyim ki, biraz da üstünlük verərək qərarlar qəbul olunurdu. Eyni zamanda, əlbəttə ki, məhbusun bu müddət ərzində islah olub olunmaması, onun bu müddət ərzində törətdiyi əməldən peşmançılıq hissi keçirib-keçirməməsi də əlbəttə ki, nəzərə alınırdı. Ən vacib məqamlardan biri qərar qəbul edən zaman o idi ki, deməli, həmin şəxsin törətdiyi cinayətin nəticəsində zərər çəkən şəxslər nə qədərdir və onların həmin şəxsin əfv olması münasibətində necədir. Məsələn, elə hallar olurdu ki, məsələn, açıq şəkildə qəddarlıqla, xüsusallıqla adam öldürmə halları olubdur və əlbəttə bu hallar nəzərə alınanda çox fatim olar ki, biz buna yox verirdik. Amma elə hallar da vardı ki, o müəyyən mənada belə deyək də, adam öldürmə məsələsi təsadüfən olurdu. O həddə gəlib çatıb. Bəli, müəyyən mənada o motivasiya bayaq dedi, o motivləri və cinayətin törədilmə şəraiti bundan hamısı nəzərə alınırdı. Təbii ki, indi yol qəzaları ilə bağlı bəlbəx hadisələr biz hesab edirik. Onlara fərqli münasibətlər bəslənirdi. O baxımdan ki, məsəl üçün deyək ki, qəza törədilən zaman bu şəxs hər hansı bir deməli, sürət artımını həyata keçiribdir, yaxud da sürətin o məhdudiyyətinə əməl edib etməyibdir, yaxud da piyada keçidlər nəzərə tutan o zolağı piyada keçən zaman həmin sürücü bunu nəzərə alıb almayıbdır, yaxud da təsadüf olubdur, yaxud da belə də gecə vaxtı, görüntü məhdudiyyəti olan məsələyə. Mən bunu niyə demək istəyirəm? Yəni, istərdim ki, bizim tamaşaçılar da bilsin ki, yəni, demək, hər daxil olan müraciətə çox həssaslıqla. Mən istərdim, bəzən olur ki, məsəl üçün, baxmayaraq ki, bizim hüquq mühafizə orqanları, Prezident Administrasiyasının şöbələri, eyni zamanda aidiyyatı qurumlar bu məsələni mənimlə deyə həftələrlə araşdırıb, müvafiq araş təqdim edilsə. Buna baxmayaraq, biz yenə də oradakı məsələləri detallı şəkildə araşdırırıq. Məsələn, burada bir sonunda da bir məsələ deyim ki, məsələn, elə hallar olub ki, vətəndaşın, yəni məhbusun Azərbaycanın dövləti qarşısında böyük xidmətlər olubdur, bunlar nəzərə alınıbdır. İlk dəfə məhbusluq olubdur, məhkumluq olubdur daha doğrusu. İlk dəfə məhkumluq olubsa bu olubdur. Məsələn, biz düşünmüşük ki, qərar qəbul edən zaman əgər bu vətəndaşı əfv olunsa, yenidən həyata qaytarılsa, normal cəmiyyətdə inteqrasiya olunsa, bu cəmiyyətə nə verə bilər, nə qazandıra bilər? Cəmiyyətə yararlılıq. Bəli, cəmiyyətə yararlılığı nə qədərdir? Yəni, bunlar o qədər həssaslıqla araşdırılır ki, məsələn, bunun xəstəliyi ola bilər, deməli, öz deməli, himayəsində az yaşlı uşaqlı ola bilər, yaxud da himayəsində yaşlı valideynlər ola bilər. Bilirsiniz, deməyəm odur ki, qəmənim, yəni humanizm hissi yarada biləcək nə varsa, maksimum dərəcədə bundan faydalanmağa çalışmış. O yüzden mən size deyim ki, icrası o qədər demokratik, mən bunu tam səmimiyyətlə deyirəm. Hər bir deməli, komissiya üzvünün fikrinə xüsusi diqqət yetirirdi bizim hörmətli komissiyanın sədri Samir müəllim və hər bir şəxsin mövqeyinə hörmətlə yanaşırdı və biz kollegial şəkildə qərar qəbul edirdik və mən size deyim ki, səs verməklə qərar qəbul olunurdu. Hər bir müraciət edən şəxslə bağlı onun əfvə tövsiyə olmamasından bağlı demokratik bir şəkildə səs vermək yoluyla deməli, qərarə qəbul olurdu. Ona görə də mən istərdim bir daha vurğulayam ki, bizim hörmətli vətəndaşlar, məhbusların ailələri yaxud da müraciət edib belə deyək, müsbət cavabı almayanlar bilsinlər ki, yəni bizim orada yanaşmamız prinsiplər əsasındaydı, meyyərlər əsasındaydı. Qətiyyən fərdi deyək ki, bu məsələdə hər hansı bir subyektiv amil rol oynasın, yox. Bizim o dediyim o kriteriyalar və bütün o meyyərlər və yaxud da prinsip əsasında qərarlar qəbul olunubdur. Ona görə də mən düşünürəm ki, Azərbaycanda əf institutu doğrudan da çox gözəl bir institutdur. Əf institutu öz missiyasını, funksiyasını şərəfli yerinə yetirir. Vətəndaşların doğrudan da yenidən normal həyata qayıtması üçün etdiyi səhvi təkrar etməməsi üçün, yenə də bəyək dediyimiz kimi cəmiyyətə faydalı olması üçün maksimum şəkildə çalışır. Əlbəttə ki, Cənab Prezidentə bu qədər şəxsi əfv edən zaman bir məsələyə xüsusilə diqqət ayırır ki, bu şəxslər təkrar eyni səhvi, eyni cinayəti törədib, yaxud da fərqli cinayətləri törədib təkrar məhbəslərə qayıtmasın. Yəni, dövlətin onlara verdiyi şansı düzgün dəyərləndirsin. Məsələn, mən sizə deyim ki, elə halda olub ki, adam bir dəfə amnistiya aktından faydalanıbdır. Hətta bəzən bəziləri olub ki, əfvə düşübdür, amma təkrar cinayət törədibdir. Yəni, mən istərdim bizim cəmiyyətimizdə bilsin ki,
dövlətin bu humanist siyasətini düzgün dəyərləndirmək lazımdır. Yəni bundan nəticə çıxartmaq lazımdır. Bir insan da həyatda, taliyyədə bəzən özündən asılı olan olmayan səbəblərdən müəyyən cinayətlər törətmək və yaxud da müəyyən belə də o negativ yollara getmək məsələləri və halları olur. Amma əgər dövlət bunu təkrar bağışlayırsa və dediyim kimi bir çox çeşitli istiqamətlər üzrə deməli cinayətləri əff edirsə, əlbəttə bunun da bir necə deyərlər nəticəsi olmalıdır və dövlətin də gözləntisi odur ki, həmin şəxslər təkrar cəmiyyətə qovuşsun, inteqrasiya olunsun və cəmiyyətin necə deyərlər normal və tam hüquqlu, məsuliyyətli bir üzvünə çevrilsin. 801 nəfər böyük rəqəmdir və məhz dediyiniz orada məqamlardan biri xüsusilə mənim diqqətimi cəlb elədi. Hansısa bir şəxs təkrarən növbəti dəfə cinayətə getməsi və cəmiyyətə yararlılıq məsələsi. Çünki artıq çıxan siyahıya baxanda orada hətta müxaliflərin belə, müxalifət partisində olanların belə adını görəndə dərhal başa düşmək mümkün idi ki, burada cəmiyyət, dövlət bağlılığı bir daha özünü bir ruza verir. Demokratik prinsiplər var və konkret olaraq burada dövlət heç kiminə mübarizə aparmır. Öz vətəndaşımda müəyyən bir problem olub, cəzasını çəkib, yenidən cəmiyyətə qayıtsın. Məhz bu nöqtəyi nəzərdən baxanda cəmiyyət dövlət bağlılığını bu əfdə hansı nöqtəyi nəzərdən araşdırmaq daha düzgün olardı? Mən sizə bir söz deyim ki, mənim. Bax, dediyiniz o siyasi həssas məqamlara gəldikdə mən deyərdim ki, bu birbaşa Cənab Prezidentin öz təşəbbüsüdür. Bilirsiniz ki, əf komissiyası müəyyən tövsiyə xarakterli siyahı təqdim edir. Bəzən elə olur ki, həmin siyahıya əlavələr olur. Və Cənab Prezidentin birisi konstitusiyaya görə əf haqqında fərman vermək vəzifəsi deyil, hüququdur. Bu hüquqdan istifadə edə bilər, etmə edə bilər. Amma çox sevinici haldır ki, siz dediniz ki, Cənab Prezident, mən neçə ildə əf komissiyasının üzvüyəm. Hər dəfə bu məsələ müzakirə olunanda çox böyük bir humanizmə yanaşı, siz dediyiniz kimi bir vətəndaş deyək ki, həmrəliyini genişləndirmək üçün, gücləndirmək üçün, ictimai barışı daha da real yaparmaq üçün, hətta siyasi belə də partiyaların nümayəndələri, hansı ki bu vəziyyə forma cinayət törədiblər, hansı ki məhkəmədə onların cinayəti sübuta olunubdur, buna baxmayaraq onların müəyyən bir siyasi kimliyinə görə və cəmiyyətdə bu addımın çox müsbət qarşılanacağını bildiyinə görə Məhkəmə Prezident bu cür addımları atır və həmin dediyi şəxsləri əff etməklə sözün əsl mənasında göstərir ki, mən dövlət başçısı olaraq göstərir ki, hər bir vətəndaşın hüququ, hər bir vətəndaşın azadlığa çıxması istəyi onun üçün bərabərdir, eynidir siyasi platformasından, dünya görüşündən, hökumətə, hakimiyyətə, müxalifətdə yaxud da belə də başqa düşərgədə olmasına asılı olmayaraq eyni məsafədədir. Yəni, bu da Cənab Prezidentin böyüklüyündən xəbər verir. Bu da Cənab Prezidentin siyasi baxışlarından xəbər verir. Bu da dövlət başçısının bütövlükdə o Azərbaycanda olan o siyasi mühiti daha da yaxşılaşdırmaq baxımından həyata keçirdiyi islahatların başqa formada davamlı nümayiş etdirilməsindən xəbər verir. Çünki biliriz ki, son illərdə ümumiyyətlə Azərbaycanda siyasi deməli konfigurasiyanın yenilənməsi, siyasi partiyalar haqqında qanun qəbul edildi, hakimiyyətlə siyasi partiyalar arasında dialoqun dərinləşməsi istiqamətində çox bir siyasi iradə ortaya qoyuldu. Yəni bu da onun bir növ deməli göstəricisidir və bir növ necə deyərlər nümunəsidir. O baxımdan da əlbəttə biz bunu ancaq təqdir edirik, sevinirik və Cənab Prezidentin isə verirəm ki, bütövlükdə əf konsepsiyasının ən mühüm komponentlərindən biri kimi xüsusi təqdirə layiq hal kimi qeyd edirik. Azərbaycan mənim dediniz ki, 14 həftə işləmişsiniz və uzun müddət ki, əf komissiyasının üzvüsünüz. Yüzlərlə, bəlkə də minlərlə insanın taleyi sizin qarşınızdan keçib. Ümumilikdə belə baxanda, hətta məhz bu əf sənəcamına nəzərə almaqla elə hallar olubmu ki, şəxslər həqiqətən də islah olublar, həqiqətən də anlayıblar ki, bu daha çoxluq təşkil edir, amma niyə görə məhz bunu soruşam ki, həqiqətən mi başa düşüblər ki, bu mənim səhvim idi, mən bu səhvə görə cəzamı aldım, bundan sonra mən və həbsxana tamam ayrı-ayrı bir yerlər olmalıdır. Bilirsiniz, əlbəttə həbsxanada olmaq çox ağır bir işdir. Mən bir neçə dəfə həbsxananın monitoringini həyata keçirmişəm, orada gözlərimlə görmüşəm. Həqiqətən də Allah heç kimə qismət eləməsin həbsxanan həyatını.
Əlbəttə heç kim istəməz ki, təkrar ora qayıtsın. Mən sizə tam şəmiklə əminliklə deyə bilərəm ki, öz müşahidələrim əsasında da bunu xüsusilə vurğulamaq istədim ki, əfv olunanların %98-i, %99-u bunu doğrudan da onlara verilən ikinci şans kimi qiymətləndirirlər. Və onlar bir daha həmin eyni səhvi törədib, təkrar həbsxanaya qayıtmaq istəməzlər. Çünki oradakı mühiti bilirlər, həbsxana ümumiyyətlə onun ötürədir ki, insan real cəza alsın orada, yəni ona müəyyən istirablar verirsin, müəyyən çəkindirici onun mənəvi çəkindirici. Mənəvi, əlbəttə, yəni mənəvi istirablar insan oraya istirahətə getmir ki, konkret törətdiyin cinayətə görə sən tamamilə azadlıqda məhrum olursan və bir çox hüquqlarından da məhrum olursan. Ona görə də mən əminəm ki, bunun çox böyük bir ibrətamiz dərsləri var və əf olunub, təkrar cinayət törədib həbsxanalara qayıdanların statistikası mən bildiyim qədər çox-çox azdır. Bayaq dedim, bir neçə hallar var. Ona görə də əlbəttə ki, dövlətin bu əf siyasəti özünü doğrulur və vətəndaşlara yenidən ümid yaradır. Ona ailələrinə, özlərinə yenidən şans verir və çox ümid edirik ki, yəni Cənab Prezident Fərman da hər zaman o preambul hissəsində qeyd edir ki, məhz onların norma həyata inteqrasiyasını ümid edərək, bir daha bu səhvləri təkrarlamayacağını ümid edərək, onların əfv olmasından bağlı müvafiq adım atır. O baxımdan da əlbəttə ümid edək ki, məhz xüsusilə bugün Ulundar Heydəliyevin 100 illiyinin biz 2 gün sonra qeyd edəcəyik və belə bir möhtəbər gündə, belə bir dövlətçilik baxımından önəmli və əlamətdə bir gündə məhz Cənab Prezidentin onları əff etməsində həm də iki qat bir anlamı var. Onlar dövlətçiliyimizə, dövlətə, Heydəliyev ideyalarına, Heydəliyevin siyasi kursuna sədaqətlə xidmət etməkdə davam etməlidirlər və bir də belə bir səhvi törətməməlidirlər. Bizim ümumi baxışımız və gözləntimiz ondan ibarətdir. Minnətdaram sizə, Azay mənim. Çox sağ olun şərhlərə görə. Uğurlar. Millət vəkili Azay Quliyev, Real İnterviz-ə qonağımız idi. Salamat qalın, əsas odur.